Əvvəl yazığım gəlirdi, deyirdim yetimdir, yazıqdır, yanında duraq təşkil. Sonra gördüm, yox, bu elə yetim, bu qalxdıqca, qazandıqca camaatı salır, alçaldır, camaatla minnətlə danışır. Camaat buna canlı yayında yığır, camaata minnət qoyur. Yetirək yerəm, ha, sonra yığarsınca. Sən bu millətin şotun adam olmuşsan, he? Sən bir izləyicilərin şotun adam olmuşsan, çuşqa. Onun danışıqına zadına baxın, elə bu uca dağları yaradıb. Yaxşı edir, pox yer sənin ağzından. Camaatla normal danışacaq. Siya. Qudurtmuşsunuz, bundan sonra qudurtmarsınız. Yetimliyə qalanda valla hamımız yetimik. Hamı gün 10 manat, 15 manata fəhlə işləyir. Elə yetim olmur həftəsinə 5-6 min çıxardan. Kaş sən də elə yetim olardın. Sən 15-20 manat qazanırsan, onu atırsan. Amma o gün o qədər qazana-qazana, mənim elə pisimə gəldi ki, götürüb canlıda xəstəyə pul yığır, 20 manat atır. Bir 100 manat atardım da, ha? Kababa ətə tez pul verir, amma ananasa, soka, fantiya, koluya. Belə də ki, danışmağımı istəmirsiniz onun haqqında. Pox yiyib, gəlib canlıda onun adını yazmayın burada. Gedin, bacınızı da götürün, çıxın basın bayra. Kim danışmağımı istəmir, xoşuna gəlmir, adı çəkilməsin canlımda. Baba boşvan, qaşqaldaq. İstəmirsən adın çəkilməyini. Qiriyyətini çəkən. Adın nəyə yazırsan canlımda. Bu, qərb adamlardır. Ölürəm, yaz, ölürəm. Üzləri gəlib adın yazılıb, sonra deyilə adın niyə çəkirsən? Düz demirəm. Mənim gözümdən açan düşdü. Dəstəkçisi ona deyəndə Ləmanla oynama, sən jeton atmayacaq. Ondan sonra məndən oynamadı. Ondan sonra vızqırtdı. Pul dostudur. Burada nə var ki? Tutu. Aç da buradan bayra. Sən də deyəsən, evdəkilərin vəziyyəti ondan diyor. Sizdə ümumiyyətlə evdə var? Başı papaqlı. Paxıllıqdan ağladın. Yaxşı, zor elədim. Ucu, ucu, ucu. Unitaz qapaqlarına bax, yalay. Adın ölürəm, yalay. Özünə qədər hörmət eləyən var. 1100 nəfərin içində uzağı bir 20 nəfər özünə hörmət eləmir. Atasının adını yazır burada. Ucu, ucu, ucu. Tütü, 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 tütü. Bu, yazınca normal yaz, buradayıq. İnternet qaçıb eləmir. Buradayıq, bacı, narahat olma, hələ buradayıq. Nə bilim, ay bacı, istəməyib də, gəyib soruşacam, niyə istəmirsən? Sevir də. Bizim aşkımız böyle bitəməz. Sana hediye atıyorumsa, səndən heç kimsə gidəməz. Sevir də, indi deyirəm, qızlara baxan yoxdur da, başa düşmürsünüz. Bu aşk deyil də, nə be? Sən başında problem var. Ala, problemsiz adam var, öldürmü səni. ATV-də gördüm səni, xəbərlərə çıxmışam, ay qız, bir yabırçılıq qurdur. Ağzım da nə pis düşüb orada, edirəm, yenirəm ağzım. Qancıq it. Az gedib ailəni gətirəndə yadıma salın toy şəklimi göstərmək qızlar sizə. Sən heç kim sevmir də. Sevməsin, nə deyirəm ki? Ucu, ucu, ucu. Az danışır da, mən sevməyən olmasa mən paxıllığımı çəkən olar. Ürəkləri partdir, 5 ildir gəlib eyni şey yazılır. Gördünüz, o birisi canlıda nə dedi? Səko qoymur səhifələri canlı açsın. Qızın gözün qabağında atıb da bütün gün ispanı. Hələ o gün bir dənə yeloda təzə səhifədə canlılaşdım, gecə saat 3-də 4000, 3000 adam var idi. Küt sənin başına. Sən bir dəqiqə canlılaş, elə bir WhatsApp-da öz-özüvə danışırsın. Mənim 100 dənə səhifəm var. Mənim heç kəsindən barışma fikrim yoxdur.
Vaxtında dillərin qarınlarını soxardılar, tək də qalmazdılar. Elə mən də yazığam. Hamıya yazığınız gəldi məndən başqa. Ağzıma sıçalar mənim. Mənim niyə bəxtim gətirmədi, mən bilmirəm. Bək ölüb gedəndən sonra qədrimi bilərsiniz. Özümü çox şey yaparam, şüsturu. Heç vaxt özümü belə dik aparam deyə. Ona görə siz elə gəlir ki, elə hər şey məndə zordur. Kül mənim başıma. Kərə mən də əzilim, büzülüm, ağlayım. Ağzıma sıçalar mənim. Sən getdin bedniyə papaq attın. Hə, sən də bizi güdürsən. Sonra nə oldu? Heç olmasa o vaxtdan canlıdan çıxıb gedib bir tualetə sadə 20-50 üzü yumsan. Yoxsa o vaxtdan elə izləyirsən olanları. Danış bir-bir. Dalı canım oldu. Bacı aileni nə vaxt gətirsə gətəcəm. Qışım, qışım, nohistə qışım. Ölərəm, asıqsız, sayıl işim mənim. Qızlar, sizlə xoşdur həqiqətən. Uyuşudum uşaq. Estağfurullah, ay nəzakət xanım. Səy səy danışma, ay bala. Yazıqsan, Allah gəlim olar sənə bu oruç duğayında. Gör kimin adını çəkir, kimin yanında. Ay Allah, mən öləcəm axırda. Çatmır ey qızın başında.